Salam dəyərli izləyicilərim, mətbəximə xoş gəlmişsiniz. Bugün mən sizinlə klasik zavarnoy krem bölüşmək istəyirəm, yəni bişmə krem. Bu kremin digər kremlərdən fərqi odur ki, burada həm yağ, həm bişmə isə, yəni mühallebi, həm də qatlaşdırılmış süd istifadə olunur. Yəni, üç hissə birlikdə birləşdirilir və çox gözəl bir krem alınır. Əsasən, Napoleon tortu üçün gedir, ən ideal olaraq. Keçik hazırlanmasından, gördüyünüz kimi 400 qram kərəyağı götürürəm. Öncə, işimə başlamamışdan öncə qaba qoyuram və qoyuram kənara, harca bir 2 saat otaq temperaturunda qalır, yumuşalır. Keçik bişmə hissəni hazırlamağa. 2 stəkan şəkər tozunu əlavə edirik qazana, üzərinə 3 dolu xörək qaşığı un əlavə edirik və çırpıcı vasitəsilə quru halda bir-birinə yaxşı-yaxşı yedirdirik, yəni qarışdırırıq, tamamilə un şəkər tozu ilə qarışmalıdır. Ardınca 2 ədəd yumurtamızı əlavə edirik və yenə də çırpıcı vasitəsilə bu qarışımı tamamilə həll edirik. Bu hissəni uzun bir müddətdə mən qarışdırıram, harcısı 4-5 dəqiqə yaxşıca qarışdırıram. Yumurtanın rəngi ağarana qədər. Bunu nəyə görə edirəm? Çünki bişirən zaman yumurta içində lopa şəklində qalmasın və üstəlik də kremdən yumurta dadı və qoxusu gəlməsin deyə bunu mütləq eləməliyik. Yaxşı-yaxşı qarışdırırıq rəngi ağırana qədər. Ardınca bir bağlama vanilinimizi də əlavə edirik bu hissəyə. Yenə də qarışdırırıq. Və 2 stəkan südümüzü də əlavə edirik. Qarışdırırıq yavaş-yavaş və tamamilə bir-biri ilə həll edirik. Keçək bişirilməsinə ocağın üzərinə qoyuruq və ocağı yandırırıq və qarışdıra-qarışdıra bişirməyə başlayırıq. İlk öncə haradasa orta dərəcədə ocağın dərəcəsini verə bilərsiniz ki, bir qədər tez qaynara düşsün. O ki, qaynara düşüb hiss eləyəndə ki, qabacıqlar əmələ gəlməyə başlayır, o zaman ocağın dərəcəsini tamamilə vama indirmək lazımdır. Nəyə görə? Çünki içərisində yumurta var. Yumurta içərisində tamamilə bişsin, çiğ qalmasın deyə. Qabarcıqlar əmələ gələndən sonra, yəni qaynamağa başlayandan sonra azı bir 2-3 dəqiqə mütləq qaynatmaq lazımdır. Qatlıq dərəcəsi də gördüyünüz kimidir. Ocağın üzərində, yəni ocağı söndürdükdən sonra mütləq lazımdır ki, 1-2 dəqiqədə yenə qarışdırmaq lazımdır ki, o qaysaq tutmasın. Ya ara-sıra soyuyana qədər bişmək hissə mühallebimiz soyuyana qədər ya arada bir qarışdırmaq lazımdır, ya da üzərinə streç çəkin ki, streç çəkən zaman qaysaqlamır bişmək hissəmiz. Yağımız otaq temperaturunda yumşaldı. Gördüyünüz kimi mikserlə çalmağa başlayırıq. Mikserin yüksək sürəti ilə çalırıq. Yağımız ağarana dək çalmaq lazımdır. Bu da kremin ən incə nüanslarından biridir ki, diqqət etmək lazımdır. Gördüyünüz kimi bizim yağımızın rəngi artıq ağarmağa başlayıb. Yağı hədsiz dərəcədə əritmək də lazım deyil, yəni hədsiz isti havalarda 4-5 saat saxlamaq lazım deyil, 2 saat yetərlidir və bərk halda da çalmaq mümkündür, qeyri-mümkündür, onun ki, orta dərəcədə otaq temperaturunda yumuşalsa, bəs edər. Bişmək isə, bişmək isəni soyuduruq, tamamilə soyuduruq, qətiyyən ilıq şəkildə qalmamalıdır. Çox suallar gəlir ki, kremimiz niyə sos alır və ya başqa problemlər çıxır, bişmək hissəni soyutmaq lazımdır. Və keçirik qatlaşdırılmış südə. Qatlaşdırılmış süd, məsləhət görürəm, Rogaçov alasınız. Gördüyünüz bu emblemli südlər, qatlaşdırılmış südlər daha qatı olur və daha gözəl olur. Demək, biz yağımızı yaxşıca çaldıq, mikserdən ağartdıq, üzərinə tam soyutduğumuz bişmək hissəni qaşıq-qaşıq əlavə etdik. Nə badə birdən əlavə edəsiz, onda da kreminiz çürüyə bilər. Və ən önəmlisi,
Bütün bu ərzaqlar hamısı otaq temperaturunda olmalıdır. Otaq temperaturunda qatılaşdırılmış süd də, yağ da, bişmək isə də tamamilə soyuq və otaq temperaturunda gəlməlidir. Nəyə görəm? Kremin əsas izləyicilərimin çox verdiyi sual, kremin çürümə səbəbi, dənəvər hal alma səbəbi məhz ərzaqların və bu hissələrin otaq temperaturunda olmaması, bir-biri ilə fərqli temperaturda olmasıdır ki, birləşdirən zaman bir-biri ilə reaksiya göstərir və dənəvər yağ, dənəvər hal alır. Ona görə də mütləq bir surətdə yağı, bütün ərzaqları, bütün hissələri mütləq otaq temperaturuna gətirmək lazımdır. Bu da bizim hazır kremimiz və gördüyünüz bu yuxa, Napoleon yuxasıdır, Napoleon korjudur. Hazırlamışam, videoyu çəkmişəm. İnşallah gələn növbəti dəfələrdə sizinlə bölüşəcəyəm. Kremimiz əla alınır. İstənilən növ biskvit tortlarına istifadə edə bilərsiniz, yuxa tortuna istifadə edə bilərsiniz. Fərq etməz, amma Napoleon üçün ən ideal krem növüdür. Sizlər də hazırlayın. Bəyənəcəyinizdən əminəm, sevəcəyinizdən əminəm. Yeni-yeni videolarımda görüşmək ümidilə kanalıma abunə olun. Paylaşımlarımı siz də öz video listələrinizə əlavə edin ki, itirməyəsiniz. Beləm, hələlik salamat qalın.